Aziz dostlar, hər birinizi xoş gördük. Bugünkü dərsimizdə keçən dərsdə keçdiyimiz mövzuların praktiki izah haqqında danışacağıq, praktiki məsələlərə toxunacağıq. Dərsə keçməmişdən qabaq hər birinizi kanalımıza abunə olmağa və yeni gələn videoları tez əldə etmək üçün zınqrov düyməsinə toxunmağa dəvət edirəm. Hər kəsə xoş mütaliələr arzulayıram. Beləliklə, bugünkü dərsimizdə öyrənəcəyimiz isə min, yəni riyazi gözləmə, median, orta kəmiyyət, mod, ən çox təkrar olan və range, yəni minimum, maksimum arasındakı fərq haqqında danışacağıq. Belə, min, yəni riyazi gözləmə, daha doğrusu ortalama qiymət, yəni bunun mənası nə deməkdir? Biz bunu ikinci dərsdə öyrənmişdik. Ortalama və orta, bəlkə məsələn, riyazi gözləmə, orta kəmiyyət nə deməkdir? Bunun haqqında danışacağıq. Orta kəmiyyət, yəni müəyyən bir rəqəmlər qrupunun ortalaması deməkdir. Yəni bir neçə rəqəmlər varsa, bu rəqəmləri cəmləyib onların sayını bir ortaq qiymətini alırsınız. Məsələn, deyək ki, bizim əlimizdə belə bir qiymətlər var. 2, 5, 2, 1, 5. Bütün bunları rəqəmləri nə edirik? Hamısını, yəni minini tapmaq üçün edirik, hamısını toplayırıq. Mini 3-ə bərabər. Yəni 2 üstə gəlsin 5, 7 üstə gəlsin 2, 9 üstə gəlsin 1, 10 üstə gəlsin 5, 7, 15. 15-i rəqəmlərin sayına böləndə min qiymətini biz alırıq. Həmçinin də min qiyməti, yəni belə deyək, həmin bu qiymətlərin cəmlərinin, yəni hər birinin, tək məsələn, 2-də neçə kəmiyyət, yəni neçə komponent var, 2 komponent var, 5-də 5 komponent var, o biri 2-də 2 komponent var. Bunların hamısının cəmlənməsi bizə nə verir? Hər biri cəmlənməsi bizə onların orta kəmiyyətini tapmasına bizə kömək edir. Əlbəttə ki, biz bu rəqəmləri götürüb, o biriləri, yəni bu gördük, artıq kəmiyyətləri yəni burada götürüb, yəni bir belə deyək, bir hamarlama aparsa, rəqəmləri, yəni bu ədədləri, bu komponentləri üst-üstə qoysa, belə bir yəni ortalama etsin və hər bir rəqəmin yerinə 3 kəmiyyətin olduğunu görəcək. Bu min nə deməkdir? Yəni bütün bu 5 kəmiyyətin ortalaması 3-dür. Yəni belə deyək, əgər məsələn, gəlin bu formada formada deyək ki, məsələn, biz bilirik ki, əvvəlki dərsimizdən orta kəmiyyət, yəni ki, məsələn, min deyiriksə, min nəyə bərabərdir? Bütün ədədlərin cəmi, yəni bütün x-lərin cəmi, x-i, yəni i bərabərdir 1-dən n-ə qədər cəmi bölünsün nəyə? N sayları bölünsün deməkdir. O deməkdir ki, yəni burada n, x, i qədər n nə deməkdir? X-in ortası qədər, yəni x-in ortası qədər n bölünsün, x-in ortası qədər bölünsün n. Yəni burada n-lə n ixtisara gəlindən sonra nə qalır yerdə? X orta qalır. Yəni hər bir kəmiyyətin yerinə üçləri qoysa, yəni bunların yerinə üçləri qoysa, yenə də min kəmiyyətini almış olur. Yəni burada görürsün, min, yəni 3-ə bərabər. Yəni bu kəmiyyətlərin yerinə hər bir yerində 3 olsaydı, yenə də orta kəmiyyət 3-ə bərabər olacaq. Min, yəni rəqəmlər qrupunda minləri tapılır. Burada hər bir addımlar var. Birinci addım bütün rəqəmlər toplanılır. İkinci addım, yəni rəqəmlər toplandıqdan sonra rəqəmlərin sayı tapılır. İkinci rəqəm, yəni neçə dənə burada toplanırlar? Məsələn, bizim halımızda 6 toplanırlar. Bütün bu rəqəmlər, yəni neçə dənə toplanırlar? Hamısı, yəni sayılır. Məsələn, 8, 10, 12, 18, 22, 26, 6 ədəddir. Və bu saya növbəti slaydda göstərək ki, bu sayı bölürük. 96 bölünsün 6, yəni neçə ədəd sayıda toplanır, burada sayıda bölünür. Bu say, yəni bölünəndən sonra aldığımız qiymət nəyə bərabər olur? 16-ya bərabər, yəni bir-birini bölsək, 16-ya bərabər olur. Bəli, belə çıxır ki, bu hesablamadan belə çıxır ki, bu rəqəmlərin riyazi gözləməsi, yəni ortalama kəmiyyəti nə idi? Onların cəmlərinin, onların sayına nisbətinə bərabərdir. Deməli, gəlin belə bir misala baxaq. 7, 10 və 16. Bu üç rəqəmin, yəni bu üç rəqəmin riyazi gözləməsi nəyə bərabərdir? Mən sizə müəyyən qədər, yəni videonu dayandırıb, müəyyən fikirləşib sonra bunun cavabını verə bilərsiniz. Cavab olaraq, yəni 7-nin üstə 10 gəlir, 17 üstə gəlsin 16, 17, o da 16 edir, 33, bölünsün 3-ə, bu da rəqəm olaraq bizə nə verir, 11 verir. Başqa birinə baxaq, məsələn, misal var, 2, 9, 14 və 27. Gördüyünüz kimi burada müxtəlif rəqəmlərdir, amma say etibarilə 4-dür. Yəni, bu rəqəmləri yenə də toplayacaq,
2 üstü gelsin 9, 11. O da 14, 25. 25 üstü gelsin 27, 50. 52. O da bölünsün 4'e 53. Yani 4 tane rakamla bölünsün. Veya başka bir mesela bakalım. 5 tane rakamla ibaret olan bir formada böyle bir rakamlar bir. Yani bunun ortalamasını takmak için cemleyeceği, sayına böleceği 1, 2, 3, 7, 11, 19. 1 üstte 2, 3 üstte gelsin 7, 10. O da 11, 21, o da 19. Cemlerden sonra 40 ile 40 bölünsün 5'e inir 8, yani sayına böleceği. Bir başka rakamlara bakalım. 4 kelime yine de böyle üst üste geldi. Bunların yazı gözlemesi 38'e beraber. Şimdi medyan ne demekti? Biz medyana bakalım. Medyan ortada duran rakam demek. Ama ortada duran rakam, yani ortadaki kemiyet diyerken biz ne diye demek istedik bu halde? Neyi nezere tutuyor? Yani ortada duran kemiyet demek ki biz birinci, yani elimizdeki rakamlar varsa, o rakamlar eğer müeyyen bir aracılığını düşünmeyipse, yani müeyyen bir aşağıdan yukarı, yani azdan çok olduğu aracılığını düşünmeyipse, biz orada medyan takabiliriz. İlk evvel biz ne yapmalıyız? Rakamları yani ranglarla aşağıdan yukarı düşünme değil. Sonra onu medyana takmayı. Medyan ne demek? Yani bir orta kelimet demek. Yani bütün bir rakamlar çözümünde bir orta kelimet demek. Mesela 1, 3, 7, 10, 13 rakamında orta kelimet elbette ki 7 değil. Hepsinin buradaki medyan 7'ye beraber. Veya mesela bu rakamların mesela diğer bu grup rakamların orta kelimetini nasıl takılır? Burada 24 tane ortadaki duran kelime. Biz birinci bunu neyleri? Birinci olarak düzürü, aşağı yukarı bence düzürü var. Yani değişir. Birinci en kişi kendine 18, sonra 19, 21, 22, 22. Ben ortadaki kendine tamam. Bu da ne beraber? 21'e beraber. Yani bakın diyorum ki ortadaki kendine 21'e beraber. Bir bu rakamlara bakalım. 18, 19, 21, 25, 27. Burada nece geleceği? Burada artık üçüncü. Yani eğer rakamların sayı, yani ortada duran rakamların sayı cüttürse veya rakamların sayı cüttürse, mesela even'da odd numbers'da, odd numbers'da aydın, yani ortada duran rakam, ama even'da ne yedik biz? Yeniden ranglaştırıyorum. Ortada duran rakama bakalım. Hangisi rakam? Bu da 21 değil mi? 21 ve 25. Bunlar her ikisi ortada duran. Ne yedik? Bunlar cemliği ne yedik? Yarıya bölüyor. Yani burada 21 ise 25 geldi. İkinci step'lerde onları bölüyoruz. İkinci adımda yarıya bölüyoruz. Yani bizim bu rakamlar orta kelime neye beraber olur? 23'e beraber. Aha 16, 17, 10 veya medyan neye beraber? İlk evvel burada ne diyeceğiz? Bir sade şekilde demeli burada rakamları birinci ranglaştıracağız. Birinci en küçük 7 diye sonra gelen 10, sonra gelen 16, sonra 10 kelime ne olur? Bunu biraz medyan olur. Form. Gördüğünüz gibi yani bu birinci düzülüyor, sonra ortadaki kelime. Ama buradakiler neye beraber? Yine de burada düzülüyor. Rakamlar düzülüyor. 4'ten her kişiyle başlayıp büyüyor. Yine de ortadaki yani tıklı olabilir. 6 tane yani cüt sayıda olan rakamlar nece olur? Yine de hemen kalpte arrange edilip doğru şekilde düzülüyor. Bunların hepsini bir. Sonra ortadaki kelime tapırıp bunları cemliyeli ve ikiye bölüyor. Ve onun medyanını tapırıp. Bu rakamların yani medyan neye beraber birinci takılacak. Burada yine de eğniyle rakamları ne diyecek? Düzeceği bir. Yani düzeri burada mesela gördüğünüz gibi yukarıda rakamları verilmiş bir şekilde aşağı doğru düzülmüş şekilde verilmiş. Sonra ortadaki kemik takılır. Bu da cemleri ve ikiye bölünür. Ve takılan rakamlar medyan altmıştır. Mod ne demekti? Mod en çok tekrarlanan demekti. En çok tekrarlanan. En çok tekrarlanan, en çok popüler olan demek. Gelin böyle bakalım. Moda sözünü bir mod sözü bir moda sözü gibi bakalım. Mesela de ki insanlar mesela daha çok bazen görürsünüz ki beğen bir moda yayılır. Daha çok yayılan modalardan biri olur. Bu moda çok insanların elinde olur. Yani daha çok popüler olur. Mesela buradaki gibi papağanlar var. Bu papağanların içinde peki mesela en çok modada olan hansıdır? Yani mod değil. En çok modda olan hansıdır? Fashion olan hansıdır? Mesela bu en çok modda olan. Yani demek oldu ki insanlar daha çok bundan daha çok istifade edilir. Buradaki halde yani moda sözü çok tekrarlanan veya popüler olan manasında.
number that appears most frequently in a set of numbers. Yani müəyyən bir rəqəmlər çoxluğunda en çok rast gelen rəqəmdir. Məsələn, 1, 1, 3, 7, 10, 13. Görünən olur ki, bu rəqəmlər ardıcıl düzülür ve bu rəqəmlər içinde en çok tekrarlanan nədir? 1 ve 1 rəqəm en çok buna rast gelir. Buna göre mod 1'dir. Məsələn, qrupda mod necə tapılır? Birinci step nədən ibarət olur? Bütün rəqəmlər düzülür, kiçikdən böyüyə doğru. Kişiden büyüğe doğru. Sonra en çok tekrarlanana bakılır. Mesela buradaki halımızda ne diyeyim? Yani bakarak en çok tekrarlanan halısı 18'de burada daha çok tekrarlanan 2 tane 18 var. Yani ona göre buradaki mod 2 tane 18'de yani 2 tane yani daha çok olduğu için 18 mod. Mesela bu rəqəmlər içerisinde mod halısı birinci bunları düşürük elbette ki elbette. Sonra bakın ki en çok tekrarlanan halısı 8 rəqəmdir. Ona göre 8 bizim de değil olsa. Buradaki rəqəmlər içində ən çox təkrarlanan hansıdır? Əlbəttə ki, buradakı rəqəmlər içində ən çox təkrarlanan daha sənə yenə də range artı şəklə düşürük. Baxırıq ki, ən çox təkrarlanan 9-dur. 3 dəfə düz 2 dənə təkrarlanır, amma 9 daha çox təkrarlanır. 9 yəni nəsə bir mod sayılır. Məsələn, bu rəqəmlər içərisində mod hansıdır? Yenə də baxırıq. Artıcı olaraq bu rəqəmləri düşürük. 21, yenə 22, 22. 31, 32. En çok tekrar arasında 21. Növbəti bir ifadəmiz var bizim. Bu ne demektir? Bu range ifadəsidir. Range ne demektir? Yani bir rəqəmlər çoxluğu içerisinde ne demektir? Yani müəyyən bir bu rəqəmin en küçük ve en büyük rəqəmləri arasında en mesafe, en küçüğünü en büyük arasında mesafe. Yani minimum ve maksimum arasında mesafe. Böyle bir range, difference between the greatest and the least value in a set of numbers. Yani böyle rəqəmlər, kiçik rəqəmlər çıxırıq ve ne alırıq biz? Range alırıq. Bu kəmiyyətlər içerisinde range neye beraberdir? En küçüğü 1'dir, en büyük 13'dür. Elbette ki 13'dan ne idi? 1'i çıxırıq. Bizim range'imiz neye beraberdir? 12'ye beraberdir. Daha burada ümumiyyətlə qayda ardıcılıq olarak, algoritm olarak, yani range necə tapılır? Sadece birinci step, yani bütün rəqəmlər düzülür, artışıl şekilde birinci step bir biz rəqəmləri düzülür. İkinci halda ne edirik? Artık həmin en kişi ve en büyük kəmiyyət tapılır. Mesela bizim halımız 18 ve 27'dir. Büyükdən kiçiyi çıxırıq. Ne edirik? Büyükdən kiçiyi çıxırıq. Ve find the difference between these two numbers. Yani 27 ve 18 arasında fark tapılır. Bu fark bize ne edilir? Range verir. Range neye beraber? 9'a beraber. Mesela bu kere kelimeler arasında range neye beraber değil. Yani algoritmimiz var. Algoritmimiz birinci adetleri düzülü artışıl şekilde ve küçük ve büyüğü takılı. Birinci küçük 4, büyüğü 29 ve 29'dan 4'ü çıkılır ve 25 olur. Mesela bu rəqəmlər içerisinde range neye beraber değil. Elbette ki bu rəqəmlərin evvel yine düzülü 21, 22, 27, 31, 32. Hemşire küçük ve büyüğü takılır burada. 32 ve 31, 21 çıkılır. Geri gelen rəqəm 11, 11 bizimlerdir. Yani range. Okay. Yani burada mesela belli bir rəqəmlər belə praktik olarak yani burada yine düzülü o düzen kəlmətlərin içerisinde en küçük ve en büyük tapılır. Bu böyük rəqəm, küçük rəqəm içinde 28 gibi. Yani burada eyni kəlmətlərdə düzülü 7 en küçük rəqəmdir. Bunların fərqi ne verir bize? 34 verir bize. Bu rəqəmlər içinde 34 range. Bir aziz dostlar, praktika dersimizin sonuna gelip çatdıq. Mən bir evvelki yani statistika dersinde praktika hissini çok da önem vermemiştim. Aslında daha çok hesabını yapmamıştım. Burada ise bir neçen praktika etmeyle statistika mövzunu keçdiyimiz mod, mean, median ve range bilgilerini biz mükemmeldik. Dersimiz bura kadar. Kanalımıza abone olun. Bize destek edin. Yeni gelen videoları like edin ve yeni gelen videoları tez elde etmek için zenginlik bilmesini tutmayın. Her birinize teşekkür ediyorum. Sağ olun.